Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, seçim talk show-suna baxırsınız. Bugünkü proqramda mövzumuz parlament seçkiləri. Seçkilər necə keçirildi, şəffaflıq, demokratik, seçicilərin azadlığı, istədiyi namizədlərə səs verməli və s. məsələlər. Seçkilərlə bağlı bütün nüanslara toxunacağıq. Elə bununla bağlı dəvət etdiyimiz qonaqlar həm öz dairələri üzrə hər biri qonaqların lider olmuş, yəni ən çox səs toplamış insanlardır, namizədlərdir. Onlar yəni bu öz müşahidələrini danışacaqlar, elə onları sizə təqdim edirəm. Musa Qasımlı, Nigar Arpadarayı, Vüqar Bayramov və Məlayət İbrahimov. Xoş gördük hər birinizə. Məlayət xanım, sizdən başlamaq istərdim. Öz dairənizdə, səhv etmirəmsə, həm 21-ci dairə. Həm Exit Poll, Səbail, yox, bizdə Nəsimi 21-ci seçki dairəsidir, yəni, 21 sayılı seçki dairəsidir. Həm Exit Poll, həm də belə Mərkəzi Seçki Komissiyasının ilkin nəticələrinə görə Amerika ən çox səs şirkəti, həm Fransız şirkətinin hər ikisində necə dərlər apardığı Exit Poll nəticələrində Yeni Azərbaycan Partiyasının namizədi birinciliyidir. Yəni elə demək olar ki, gözləntilər, faizlər MSK-nın verdiyindən təxminən üstə düşdü. Seçkilər barədə nə deyə bilərsiniz? Öz müşahidələriniz haqqında. Öncə bu fürsətdən istifadə edib bizi Yeni Azərbaycan Partiyasının üzvü kimi bizim namizədliyimizi irəli sürən öncə partiyamızın sədrinə, partiyamızın rəhbərinə özlərinin təşəkkürümü bildirəm və ikincisi isə əlbəttə bu namizədliyimiz irəli sürülmüş namizədliyimizin bir legitimləşdirməsi üçün səs verən, dəstəkləyən bütün seçicilərimizə, xüsusilə də Nəsimi rayon seçicilərinə, 21-ci dairənin seçicilərinə dərin təşəkkürümü bildirirəm. Və təbii ki, bu mənim sözüm deyil, təbii ki, həmkarlarım da söyləyəcəkdir. Müstəqilliyimizi əldə qazandıqdan sonra ölkəmizdə keçirilən parlament seçkilərinə sözsüz ki, deyirəm, parlament seçkilərinin içərisində ən aktiv, ən necə deyərək qaynar bir qazan idi ölkəmiz və ən demokratik, ən ədalətli, ən şəffaf, azad seçkiydi. Havanın soyuq olmasına baxmayaraq, mən özümlə Mərkəzi Seçki Komissiyasındaydım. Tamamilə razıyam qış ayında və indi nə qədər də, mən bilirsiniz ki, 2000-ci ildən bu an mənim 5-ci dönəmdəki parlament seçkilərində iştirak edirəm. İlk dəfə bu qədər namizədlər də verilmişdi. Bu bir dəfə 2005-ci ildə belə bir şey, buna bənzər bir seçki keçirildi, amma ondakı kimi də deyildi. Bu tamam başqa bir seçki idi. O qədər azadlıq, o qədər demokratiya, o qədər sərbəstlik, ədalətli seçki mühiti yaradılmışdır ki, ona görə də bütün dairələrdə onlarla namizədlər var idi. Və bu mənada ölkəmizdə keçirilən bu seçkini çox yüksək dəyərləndirirəm. Mən elə yenidən ən çox səs toplamış deputatlığa, yəni millət vəkilliyinə digər namizəd Musa Qasımlı bizim hörmətli tarixçimiz həm də ondan soruşmaq istərdim ki, yəni sizin müşahidələriniz nə deyir? Hər şeydən əvvəl mən Milli Məclisə seçkilərin uğurla başa çatması münasibəti ilə seçkiləri, bütün hamını təbrik edirəm. Çünki Milli Məclis qanunverici orqan, hakimiyyətin bir qanadıdır və bu seçkinin və bütövlükdə seçkilərin keçirilməsi üçün ən birinci şərt ölkəmizdə mövcud hüquqi bazanın mövcudluğu olmasıdır. Seçkilərin ədalətli, demokratik, şəffaf keçirilməsi və seçicinin öz iradəsini azad ifadə etməsi üçün bütün qanunvericilik bazası var. Hər bir şərait də yaradılmışdır, yəni seçicilər rahat. Yəni birinci qanunvericilik bazası var, çünki biz hüquqi dövlət qururuq, hər şeydə qanunlara əsaslanırıq. Bu qanunların əsasında seçkinin keçirilməsi prosesi təşkil edilir və həm namizədlərin irəli sürülməsindən əvvəlki mərhələ, yəni seçkinin təşkili mərhələsi tam şəffaf, azad və demokratikdir. Qanunlarımıza əsaslanırdı, müvafiq qanunlara əsaslanırdı. Namizədlərin irəli sürülməsi mərhələsi də yenə də tam şəffaf, azad və demokratik idi. Kim istəyirdi, öz namizədliyini irəli sürürdü, həm partiyalar, həm seçki qrupları, seçici qrupları, təşəbbüs qrupları, həm də fərd olaraq insanlar namizədlərini irəli sürürdülər və mənim düşüncəmə görə heç vaxt bizdə bu qədər namizəd və iddiaçı olmamışdı. İddiaçı, əvvəlcə iddiaçıların irəli sürülməsi.
Yəni iddiaçılar üçün çox normal şərait yaranmışdı və məncə həmin prosesdə də tam demokratiklik, azad, şəffaflıq təmin edildi. Üçüncü mərhələ təbliğat-təşviqat mərhələsidir. Təbliğat-təşviqat mərhələsində bütün iddiaçılar üçün bərabər imkanlar, bərabər şərait yaranmışdı. Hər bir yerlər müəyyən olunmuşdu. O yerlərdən başqa kütləvi görüşlərin keçilməsi olmazdı. Dairə seçki komissiyaları müəyyənləşdirmişdi. Və namizədlər və iddiaçılar öz imkanları daxilində kampaniyalarını apardılar. Kimsə mani olmadı. İstəyən sosial mediada, istəyən qəzet mətbuatda, istəyən də vasitə televiziyalarda. Bütün vasitələrlə kimin imkanları nəyə çatırdısa odur. Sonrakı mərhələ seçki günü idi. Məlahat xanım söylədi, mən 72 saylı yardımlı masallı seçki dairəsində indiyə qədər bu qədər seçici fəallığı görməmişdim. Yolların qarlı, şaxtalı olmasına baxmayaraq, orada seçkinin taleyini daha çox qadınlar həll etdilər və mən bütün seçicilərə öz minnətdarlığımı bildirirəm. Evdən çıxdılar, qadınlar gəldilər, səs verdilər. Və burada bu zaman... Yəni, xüsusilə qadınlar demək bəli, istəyirsiniz. Bəli, xüsusilə. Mən də ona aid bir məsələ... Bəli, xüsusilə. Mən xüsusən, yenə deyirəm, 72 saylı yardımlı masallı dairəsində qara, çovğuna baxmayaraq qadınlarımız evdən çıxdılar, cəm halında gəldilər, səs verdilər. Bu, müstəsna bir əhəmiyyət kəsb eləyirdi və hesab eləyirəm ki, bu seçkilərdə yeni bir səhifə açıldı. Qadınlar gələcəkdə, getməsi istərsəməz kişilər də sövq edir. Gələcəkdə bu qadın fəallığını daha da artıracaq. Başqa bir məsələni mən dairə ilə bağlı qeyd eləmək istəyirəm. Həmin şəxslərə də xüsusi minnətdarlığımı bildirirəm. Yardımlı masallı da qeydiyyatda olan, lakin Bakıda, Sumqayıtda, Şirvanda, başqa yerlərdə işləyənlər gəldilər həmin gün, səs verdilər və geri döndülər. Bu, vətəndaşın özünün məsuliyyətini hiss eləməsi idi və seçkilərin nəticələri Mərkəzi Seçki Komissiyası tərəfindən elan olunan nəticələri xalqın iradəsini əks etdirir. Çünki Azərbaycanda hakimiyyətin mənbəyi xalqdır. Azərbaycanda hakimiyyətin bir qanadı da Milli Məclisdir, parlamentdir, qanunverici orqandır. Və hesab eləyirəm ki, bu seçkilər Azərbaycanda xalqımızın iradəsini əks etdirdi. Tam azad, demokratik, şəffaf keçirildi və xeyirli uğurlu olsun. 2020-ci ilə tarixi bir hadisə kimi oldu. Mən elə istərdim Nigar xanımla və Vüqar müəllimlə bəhs etsin bu barədə. Siz yenidən millət vəkilində səs çoxluğuyla ilkin nəticələrə görə seçilmişsiniz. Məlahət xanım da, Musa müəllim, siz də. Və yeni, ilk dəfə iddiaçılar çox idi, dediniz az öncə də. Elə iddiaçılardan ikisi də həmişə iqtisadçı alim kimi dəvət etdiyimiz və Formula 1-in siması kimi dəvət etdiyimiz verişlərə Nigar Arpadarı və Vüqar Bayramov. Siz necə qiymətləndirirsiniz seçkiləri, yəni müşahidələriniz necədir? Çox sağ olun, hər şeydən öncə hörmətli həmkarlarıma təşəkkür bildirmək istəyirəm. Yəni, əslində, onlar üçün bu proses artıq tanışdı. Mən yeni idim bu prosesdə, ona görə öz müşahidələrimlə bölüşmək istərdim. Çünki, əslində, ümumiyyətlə, təşviqat kampaniyası və seçkilərdən öncə aparılan o təşviqat insanlarla ünsiyyət məncə çox, çox böyük əhəmiyyətə malikdir və böyük rəqabət şəraitində keçdi. Mən müstəqil namizəd kimi müraciət eləmişdim və ümumiyyətlə bu seçkilərə qatılmışdım və bizim dairədən də və ümumiyyətlə bütün dairələrdən bir yerə ondan çox adam müraciət eləmişdi. Bu, insanların aktivliyini, insanların həvəsini ümumiyyətlə göstərir və insanların seçkilərə məncə inamını da göstəricisidir ki, çoxlu, çoxsaylı gənclər var idi, məsələn, müşahidələrim onu göstərir ki, çox sayılı gənclər var idi, tamamilə başqa sahələri təmsil edən şəxslər var idi, biznes sahəsini, korporativ sahəni təmsil edən. Namizədlərin də çox faizi, beynəlxalq müşahidəsi idi, gənclər idi. Gənclər idi, yəni o baxımdan sırf və mən məsələn öz kampaniyamı da eləyən zaman daha çox çalışdım insanlarla ünsiyyətim olsun. Həm Səbail 29-dan namizədliyimi irəli sürmüşdüm və çox böyük və kompleks, çətin bir rayon kimi qiymətləndirirəm. Çünki müxtəlifdir, həm şəhərin mərkəzi var, həm bir qədər kənar ərazilər
var. İddiaçılar da çox. İddiaçılar da çox idi. Yəni, ona görə o baxımdan, yəni mənim üçün bu proses ümumiyyətlə maraqlı bir proses oldu. Seçkilərin özünə gəlincə isə, məsələn, məncə müşahidəçilər çox idi. Məncə diqqət çox idi seçkilərə. Məsələn, hər şey onlayn olaraq keçdi. Məsələn, yenə də həmkarlarım hər halda bundan əvvəl necə olub, onu daha yaxşı bildirə bilərlər. Mən isə müşahidəm oldu ki, hər şey onlayn idi. Bütün müşahidəçilərin əlində telefonlar nə baş verirdisə onu artıq göstərirdilər. Yəni, maraq da çox idi xarici müşahidəçilər tərəfindən. Bizdə Bakıda hava biraz pis olduğu üçün məncə seçkilərin sayı daha çox ola bilərdi. Amma yenə də... Bakıda qar yağmaq istəyirdisə, bölgələrdə artıq yağmış yerində oturmuşdu. Bəli. Elə mən Mərkəzi Seçki Komissiyasına canlı bağlantı, lider təbə olaraq canlı bağlantılara qoşdurdum. Orada hər hesabat, orada 2 saatdan bir 15, 17, 19 hesabatlar olur da, 11-dən başlayaraq. Bu hesabatlarda bölgələrdə daha çox idi faiz. Əl xüsusda Naxçıvan Muxtar Respublikasında, yəni 70-60-dan yuxarı faizlər elə ancaq Naxçıvan Muxtar Respublikası indaydı. Başqa dediklərimiz var? Yox, elə belə, yəni yenə də... Məncə, önəmli prosesdir ölkəmiz üçün, cəmiyyətimiz üçün, insanlarımız üçün və əslində gənclərin də buna marağının çox olması məni şəxsən sevindirir. Bəli, biz də sevinirik buna. Yəni, verilişin formatı haqqında bir də məlumat verim ki, yəni, hamının fikrinə əlavələr edə bilər. Yəni, heç kəsin çıxışını tam gözləməyə bilər, müdaxilə yox, əlavələr edə bilər. Vüqar müəllim, sizlə elə verilişdən öncə söhbət əsnasında dediniz ki, seçki prosesi, ümumiyyətlə, səs vermə və səslərin hesablanması, toplanması həm exit poll nəzarətlə olunmuşdur. Səhv etmirsə buna bənzər... Yəni, onun seçkilər haqqında sizin... Əvvəl, mən də 84 sayılı Füzuli Seçki Dairəsində namizəd idim və ilk öncə, təbii, seçkinin demokratik baza keçirilməsi ilə bağlı nümayiş etdirilən siyasi iradəyə görə ölkə rəhbərliyinə minnətdarlığımı bildirəm. Eyni zamanda seçki aktivliyinə görə seçicilərimə minnətdarlığımı bildirirəm ki, hava şəraitinin əlverişli olmamasına rəğmən seçicilər aktiv şəkildə seçkidə iştirak etdirər və təbii ki, öz iradələrini nümayiş etdirər. Bizim seçki dairəsində bütün demokratik prinsiplər təbii ki, gözlənildi. Hətta çevrənin ki, müşahidəçilərin, yəni bizdə də ondan artıq namizəd vardı, 12 namizədimiz vardı və namizədlərin müşahidəçiləri hətta prosesi qeyd olunduğu kimi telefonla çəkmək, hətta canlı yayımlar belə etmək imkanına malik idilər. Bülletenlər sayılan zaman müşahidəçilər yalnız müşahidə etmədilər. Hətta bülletenlərin sayılmasında belə iştirak etdilər. Hətta bəzi namizədlər, yəni rəqiblərim, bülletenlərin sayılması prosesində birbaşa iştirak etdirir. Və praktik olaraq bütün proses, yəni seçki günü seçki başladıqdan sonra gün ərzində bütün proses müşahidəçilər tərəfindən müşahidə edildi, çəkilişlər aparıldı, çəkilişlərin bağlı hər hansı bir bariyer və hər hansı bir maniyə olmadı. Hətta müşahidəçilər gələn şəxsin şəxsiyyət vəsiqəsi ilə seçki siyasında adının eyni olub-olmadığını belə nəinki müşahidə etmək, hətta yoxlamaq imkanlara malik olur. Xırda texniki problemlərdən savay, yəni elə bir şey... Ümumiyyətlə, yəni nəzərə alsaq ki, təbii ki, mən seçki günü öz dairəmdə idim və öz dairəmdə monitoring və müşahidə aparmaq imkanlarımız oldu. Və praktik olaraq bizim dairədə seçkili nəsələrin təsir göstərəcək hər hansı bir ciddi bir problem olmadı. Ümumiyyətlə, problemlər olmadı. Çünki yeni qeyd edəm ki, 12 namizədli, hər namizədin öz müşahidəçiləri var. Və müşahidəçilər birbaşa prosesi müşahidə edirlər, çəkiliş edirlər, səslərin sayılmasını birbaşa iştirak edirdilər, yalnız müşahidə etməkdir, hətta qeyd etdiyimiz kimi səsləri sayırdılar. Bu baxımdan və nəticə itibarilə seçkilərin nəticələri məhz seçicilərin iradəsinin əks olunmasına gətirib çıxardı və təbii ki, prosesin şəffaf keçirilməsi üçün bütün imkanlar var idi. Hətta çəkiliş aparılması ilə bağlı hər hansı bir maniyə yox idi, müşahidəçilərin yerləşməsi, müşahidə edilməsi ilə bağlı hər hansı bir texniki problem yox idi. Baxımdan, bizim dairədə seçkiyə tam həm texniki baxımdan, həm digər demokratik prinsiplərin qorunması baxımdan tam hazırlıq oldu, tam hazır oldular və yenə də qeyd etmək istərdim ki, vətəndaşların da seçkidən gözləntisi çox idi və ona görə seçki aktivliyi kifayət qədər yüksək oldu, baxmayaraq hava şəraiti əlverişli deyildi və nəticə itibarən biz təbii ki, azad və demokratik seçkini müşahidə edə bildik. Bəli, mən istərdim Məlahət xanımdan soruşum. Az öncə Musa müəllim qeyd etdi ki, qadınlar səs verməyə daha çox gəldilər, elə onların da əməyi oldu seçilməyimizdə. Ümumiyyətlə, mən Bosniya-Hersoqovinalı millət vəkillərinin, deputatların çıxışları dünən biz onların mətbuat konferanslarını, ümumiyyətlə, beynəlxalq müşahidəçilərinin lenti almışdıq. Onlar deyir ki, nəyi bəyəndi? Avropa-Azərbaycandan örnək götürməli. Seçki məntəqələrində, ümumiyyətlə, məntəqə üzvləri, qadınlar, işləyir, çalışanları, əksər, yəni dairələrin sədirləri qadınlar.
və bizim verişdə də iki millət səs çoxluğu yığmış, iki qadın, iki kişi, yəni ən çox səs toplayan. Yəni bu haqda. Çox sağ olun. Çox mən elə hörmətli Musa müəllim deyəndə mənim elə fikrimdə buna münasibət bildirmək var idi. Mən 2000 bayaq qeyd etdim 2005-ci ildə də. Və bu ildə demək olar ki, bütün seçicilərin içərisindən 10-13% qadın namizədiydi və mən həmişə öz-özümə sual verirəm ki, necə olur ki, qadınlar sizin qeyd etdiyiniz ki, məntəqələrdə əsas çalışan, yəni məntəqə üzvlərinin əksəriyyəti qadınlar, müşahidəçilərin əksəriyyəti qadınlar, ən az əksəriyyəti olmasa da kişilərdən heç də geri qalmayan və namizədlərimizin, amma səs vermədə də qadınlar, amma nəticə kişilər. Düzdür, Musa müəllim? Amma bu il çox gözəl nəticə əldə olundu, həqiqətən də düzdür, hələ 21 yenə də azdır. Çünki Azərbaycanda statistika görə qadınların sayı 50+1-dir. Yəni qadınlar kişilərin statistikini müqayisədə 50+1-dir qadınlar. Bəli. Amma bu il çox gözəl nailiyyət əldə olundu ki, 21 nəfər Azərbaycan qadını parlamentdə təmsil olmaq şansı var. Yəni ilkin nəticələr artıq onları təsdiq edib, ona görə deyirəm ki, şansı var. Ümumiyyətlə birinci vitse-prezident Mehriban xanım Əliyeva da simvol olur qadınlara. Bəli, təbii və mən bəli 2005-ci ildə, bəli ki, bəsim 2005-ci il mən ona görə vurğuladım. 2005-ci ildə möhtərəm birinci vitse-prezidentimiz parlamentə namizəd kimi verilənlər də elə o ildə qadınların təmsil olma faizi çox idi. Qadınlarımızda həqiqətən də çox ciddi bir stimul oldu ki, Mehriban xanımın ölkənin birinci xanımı, birinci ledisi siyasətə qatılırsa və Azərbaycan qadınının çox həqiqətən də zəngin intellektual potensialı var. Azərbaycan qadınları çox fədakar qadınlar. Sanki bununla da digər qadınlar da nə bayraq vermiş oldu. Hesab edirəm ki, bəli, dövlətçiliyimizə, dövlətimizin güclənməsinə, parlamentdə qanunvericiliyin güclənməsinə, daha da təkmilləşdirilməsinə, ümumiyyətlə bütün sahələrdə qadınlarımızın özünə məxsus necə dəyərlər izi var və indi də böyük töhfələr verə bilərlər. Bu mənada Musa müəllimin dediyi tamamilə razılaşıram ki, qadınların seçkidə fəallığı daha çox idi. Hesab edirəm, bu təkcə yardımında deyildi. Bütün bölgələrdə qadınların, elə Nəsimi rayonunda, yəni Bakı çətin bilirsiniz ki, seçki bölgəsidir. Bakıda rəqabət də çox ciddi olur, özdə çox belə gərgin rəqabət gedir. Və bu mənada... Son ana kimi bilinmir, yəni kim? Bəli, həqiqətən. Bu mənada qadınlarımızın da bax, bu nailiyyətlərini biz dəyərləndirməliyik və gələcəkdə də qadınlarımız üçün kvota olmasa da onlara çox geniş şanssız imkanlar vermək lazımdır. Sırf bu sualla bağlı elə Nigar xanımla danışmaq istəyir, digər qonaqlar da yəni hamıya ünvanlanmış sual kimi qəbul edilir qadınların. O, yəni Bosniyalı və yaxud da Latviyalı deputatlar da istər xanım deputat, istər kişi deputat da həmin ölkələri təmsil edən müşahidəçi missiyasının üzvü olurlar. Onlar xanımların Azərbaycanda önə çəkilməsindən bəhs etdilər. Elə seçkilərdə də bunun şahidi oldular və bir daha isbatı tapdılar ki, həqiqətən Azərbaycanda qadınlar daha çox önə çəkilir və Avropa Azərbaycandan sanki örnək götürməlidir. Digər örnək götürüləsi məqamlar haqqında, yəni hər birinizdən fikir almaq istərdim. Seçkilərlə bağlı. Yenə də qadınlarla bağlı məncə çox önəmlidir. Çünki ölkəmizə gələn hər bir xarici jurnalist, hər bir beynəlxalq təşkilatı təmsil edən şəxs birinci onu soruşur ki, bəs qadınlara ümumiyyətlə qadın olmaq çətindirmi? Məsələn, necə, hansısa şanslar varmı? Və bu şərait yaradılan zaman əlbəttə bu çox gözəl bir haldır və bu bizim adımızı qaldırır ki, müsəlman ölkəsi olmasına baxmayaraq, ənənəvi ailə modeli olmasına baxmayaraq, bəlkə də tayratlıq ideyaları buna kömək edir. Bəli, əlbəttə, yəni çox gözəl haldır məncə də yenə də. Əminəm ki, qadınlarımızın səsinin parlamentdə olması yəni önəmlidir. Bu baxımdan bu yeni parlamentdə qadınların sayının daha çox olması yaxşı bir məqamdır. Yəni Bosniyalılar həqiqətən də dedilər ki, biz Avropada, yəni Avropa ölkəsi, amma Avropada görmədiklərimizi Azərbaycanda gördük. Sizin fikirləriniz elə? Burada bir neçə məsələni mən qeyd eləmək istəyirəm. Birinci, biz müsəlman ölkəsiyik, amma dünyəvi dövlətik. Əhalimizin çoxu müsəlmandır. Təbiidir ki, bizim adət-ənənələrimiz var. Getdikcə bu urbanizasiya, şəhərləşmə olduqca bəziləri də daha da mühasirləşir. Bu prosesi də görmək lazımdır. Bəzən kimsə şərq ölkəsi kimi baxır, amma yanlışdır. Birinci növbədə ona görə ki, bir çox ölkələrdə bugün özünü demokratik hesab edən ölkələrdən əvvəl Azərbaycanda qadınlara seçmək və seçilmək hüququ verilib. Amma bəzi ölkələr onu 20-ci illərdə, 30-cu illərdə veriblər.
bu Azərbaycan xalqının dünya demokratiyasına verdiyi böyük bir töhfədir. Həm də gender bərabərliyi məsələləri də bu birdir. Yəni bu bizim ilk müstəqil dövlətimizdən gəlir. Bugün Azərbaycanda siyasi həyatda həm namizədlərin arasında, həm səsvermədə iştirak edənlərin arasında qadınların fəal olmasına təsir edən mühüm amil Bəlayət xanımla mən tam şərikəm, Mehriban xanım Əliyevan amilidir. Birinci vitse prezident. Yəni, xaricdə Azərbaycan qadınının zəkasına, dühasına, biliyinə qiymət verərkən ilk növbədə Mehriban xanımın zəkası, biliyi, dünya görüşü, dövlətçilik, ictimai, siyasi fəaliyyəti, dünyada gördüyü işlər göz önünə gətirilir. Və bugün Azərbaycanda xanımlar birinci vitse prezidentə baxaraq aktivliyi göstərirlər. Biri bu məsələdir. Digər məsələ, bəzən siz baxarsınız xarici ölkələrdə seçki məntəqələrinə kimlərsə getməz. Fəallıq çox aşağı olar. Bu, eyni zamanda seçkinin təşkil edilməsindən asılıdır. Hüquqi bazası var, təşkil də yüksək səviyyədədir və həqiqətən də bütün prosesin şəffaf olması bir daha göstərir ki, insanlar özlərinin iradələrini ortaya qoyurlar. Bu bir rəqabət mühitidir. İddiaçıların yarışmasıdır. Bu düşmənçilik deyil. Səs verən həm özünə layiq olana səs verir, həm məclisə layiq olana səs verir. Milli məclisə də seçilməkdən ötürü mütləq ilk növbədə ictimaiyyət əvvəlcədən tanınmalıdır. Çünki Milli Məclis universiteti olmayan bir yerdir, öyrədilməyən bir yerdir. Böyük bir, belə deyək, akademiyada qanunvericiliyi bazasıdır. Orada qanunları bilən, qanunları hazırlamağı bacaran şəxslər olmalıdır. Geniş dünya görüşü bilən, dünya iqtisadiyyatını, siyasətini. Həm də millət vəkilini millət tanımalıdır, millət inanmalıdır. Ona qədər artıq tanınmalıdır. Çünki parlamentə gəlib düşəndən sonra tanınmaq çox çətin olur. Bunu bizim Azərbaycan tarixində bunu görmək olar. Mübahisə doğuran məsələlərdən bəziləri arasında təbiidir ki, parlamentin buraxılması ilə bağlı məsələdir. Mən sizin bu proqramdan istifadə eləyib bəzi aydınlıq gətirmək istəyirəm. Buyurun, buyurun. Azərbaycanda parlamentin buraxılması ilk hadisə deyil. Birinci dəfə olaraq 1918-ci ilin iyununda Gəncədə Milli Şura buraxıldı, deyildi ki, gedin hökuməti təşkil eləyin. Bu, yəni, 1918-ci ildə iyun ayında. İkincisi, burada oturanlar, yoldaşlar, Məlahət xanım, Vüqar müəllim, müəllimə çox yaxşı bilirlər ki, 90-cı illərin əvvəllərində də Azərbaycanda Ali Sovetin əvəzində Milli Şura yaradıldı. Yəni, parlamentin buraxılması, növbədən kənar seçkilərin keçilməsi qeyri-adi bir şey deyil. Dünyanın bir çox ölkələrində var. Məsələn, siz İtaliyada buna rast gələrsiniz, Türkiyədə rast gələrsiniz, digər ölkələrdə rast gələ bilərsiniz. 2-3 dəfə Britaniyada həmçinin. Birləşmiş Krallıqda. Bəli. Britaniyada, bəli. İngiltərədə. Sonra bu yaxınlarda, sentyabrda, Avstriyada hükümət birdən bir isə. Bəli, bəli. Bu normal bir şeydir. Türkiyədə nə qədər? Yəni, bundan ajiyataj yaratmaq lazım deyil. Bu seçkilərdə ən vacib məsələ ondan ibarətdir ki, növbədən kənar parlament seçkiləri Azərbaycan cəmiyyətini irəli apardı, fəallığı artırdı, daha çox şəffaf, demokratik, azad oldu və seçicinin öz iradəsini ifadə etməsi oldu və nəticələr də o iradənin ifadəsinə tam uyğundur. Dünyanın heç bir yerində ideal seçkilər keçirilməsi mümkün deyil. Bu və ya başqa dərəcədə pozuntular ola bilir. Amma ən vacib odur ki, o pozuntular nəticələrə, ümumi nəticələrə
təsir etmir. Mən hesab eləyirəm ki, növbədən kənar parlament seçkiləri Azərbaycan cəmiyyətini irəli apardı. Demokratik inkişaf yolunda mühüm bir səhifəni açmış oldu. Və bunu nəinki Azərbaycanlı müşahidəçilər, həmçinin elə Rusiya və az öncə yəni mən Bosniya Hersegovina, Latviyalılardan bəhs etdim, istər qidiyyət və digər müşahidə missiyaları. Rusiyalı məsələn bir Rusiya Federasiya Şurasının bir komitə rəhbəri və komitə sədrinin müavini, digər bir komitə sədri Arkadi Çerniyevski ilə Liliya Gimerova səhvət bilmirəmsə, onlar danışanda mətbuat konfransında Azərbaycanda seçkilərin necə şəffaf və demokratik keçirildiyinə və müasirliyi hər cür şəraitin onlar nəyi bildirdilər? İstər paytaxtda, onlar sırf Rusiyanın həmin iki müşahidəçisi paytaxt və Bakı ətrafı seçki məntəqələrində olmuşlar. 11-12 məntəqəni əhatə etmişdi onların müşahidələri. Deyir, paytaxtla Bakı ətrafının fərqi yoxdur. Bölgələrdə də elə deyil mi? Deyil miydi? Yəni siz hər ikiniz bölgədə olmuşsunuz. Bizim dairədə də biz beynəlxalq müşahidəçilər vardı. ATƏT missiyasına iştirak edir. Mən özüm də məsələn beynəlxalq müşahidəçilərlə görüşdüm. Həm seçki günü, həm seçkidən əvvəlki müddətə seçkidən sonra da əlaqəmiz oldu. Və praktik olaraq seçki mühit elə idi ki, təbii ki, beynəlxalq müşahidəçilərə də müşahidə aparmaq imkanı yaradılmışdı və beynəlxalq müşahidə hər hansı bir mani olmadan monitoring etmək, müşahidə aparmaq, yalnız seçki günü deyil, eyni zamanda seçki qabağı təşkilat prosesində iştirak etmək və seçki qabağı təşkilat və təbliğat prosesini yaxından izləmək imkanına malik oldu. Praktik olaraq seçki qabağı təşkilatlar hansı bir mani olmadı. Hər bir namizəd, namizədlərin sayı çox idi, amma hər bir namizəd təbliğat aparmaq imkanına malik oldu. Konkret yerlər ayrılmışdı, qapalı yerlər, həm açıq yerlər. Lövhələrdə də, yəni, vaxtlıq lövhələrdə hamının rəsmi ola bilər. Təbii ki, rəsmi eyni zamanda seçkilərlə görüşlə bağlı hər hansı bir problem yox idi. Təbii ki, hər bir namizəd seçkilərlə görüşüb öz platformasını təqdim etmək imkanına malik idi və təbii ki, bu imkan yaradılmışdı. Namizədlərin sayı çox idi, amma rəğmən belə bir imkandan istifadə etmək imkanları vardı və sözsüz beynəlxalq müşahidəçilər də prosesi müşahidə edirdilər. Bu prosesi müşahidə edərək və siz həm seçki mühitin qiymətləndirməsi, həm seçki günü prosesin qiymətləndirməsini həyata keçirir və təbii ki, biz hesabatlara diqqət yetirsək, böyük hesabatların böyük bir qismi məhz irəliləyişin olduğu və eyni zamanda seçki prosesinin müsbət, yəni şəffaf keçirildiyini qeyd edir. Bu da təbii ki, irəli atılmış bir addımdır. Ümumiyyətlə, gözlənilir ki, parlamentin yeni dönəmdə rolu daha çox olacaq və yeni parlamentin formalaşması aparılan islahatlara bir dəstək olaraq və islahatların səmrənin aparılmasına institusional dəstək olaraq qiymətlənir. Və bu baxımdan təbii gözlənti çox idi, vətəndaşlarımızın gözləntisi çox idi və Musa müəllim qeyd etdiyi kimi aktivlik yüksək idi, baxmayaraq hava şəraiti fərqli idi, yanar verişi deyildi, amma aktivlik yüksək idi və aktivliyin yüksək olması bir tərəfdən vətəndaşların seçkiyə inamını nümayiş etdirir, digər tərəfdən seçicilərin seçkidən gözləntisi anlamına gəlir. Yəni güvən çox idi, gözlənti çox idi. Bu da təbii ki, özünü aktivlikdə göstərdi və nəticə etibarilən biz təbii ki, həm aktiv şəkildə seçicilərin iştirak etməsini müşahidə etdik. Eyni zamanda seçicilər şəffaf şəkildə öz səslərini verdilər və onların səslərinin hesablanması prosesi şəffaf oldu. Və nəticə təbii ki, elan edilən nəticələr də məhz seçicilərin iradəsini əks etdirən nəticələr idi. Bir də mən, siz də bölgə yəni dairələrinin birində olmuşsunuz. Yəni sırf Bakıdakı məntəqələrdə, yəni mən texniki ümumiyyətlə şəraitdən bəhs etmək istəyirəm. Bölgə ilə Bakının fərqi yox idi. Bunu müşahidəçilər deyir. Yəni siz nə qata bilərsiniz əlavələr? Mən belə hesab eləyirəm ki, bu gün heç bir mübaliğəyə yol vermək lazım deyil. Bu gün Azərbaycanın ən ucqar dağ rayonlarında yol, elektrik enerjisi, qaz, enerji təchizatı və s. digər məsələlər əsasən həll olunub. Yəni, infrastruktur var. Təbiidir ki, müəyyən. Prezident müşavirə dediyi kimi bəli, görülməli işlər də var. Görülməli işlər də var. Yəni, həyat yerində qalmır ki, insanlarımız bugün dünənkindən, sabah bugünkündən yaxşı yaşamaq istəyirlər. Seçkilərin təşkili məsələsində mən hesab eləyirəm ki, əvvəlki bundan əvvəl mən yenə yardımlı masallıdan seçilmişdim, ondan əvvəl Sumqayıtdan və hətta iki dəfə də yenə iddiaçı olaraq ondan əvvəl iştirak eləmişdim. Seçkilərin texniki cəhətdən təchizatında, təşkilində Bakı ilə rayonlar arasında fərq mən görmədim. Mükəmməl olan Azərbaycan. Bəli, yəni bütün artıq biz digər sahələrdə olan fərqlər aradan qaldırıldığı kimi seçki məsələlərinin təşkilini mən mükəmməl
hesab eləyirəm. Nə ilə bağlı? Deyək ki, təbliğat təşviqat kampaniyası ilə bağlı. Posterlərin, plakatların hamı üçün eyni yerdə asılmasının müəyyənləşdirilməsi. Əvvəlki dövrlərdə olardı, kimsə dükanlarda asardı, nə bilim, başqa yerlərdə, özəl yerlərdə olurdu. Bu dəfə demək olar ki, bu yox idi. Hamı üçün bərabər idi. Nizam-İntizam sırf sərgəli bir görüntü. Görüş yerlərinin müəyyənləşdirilməsi. Əvvəlcə də müəyyənləşdirilmişdi. Filan yerdə görüşləri keçirə bilərsiniz. Kim istəyir, yıxsın qərargahı. Kimləri istəyir, dəvət eləsin öz tərəfdarlarını. Seçicilər adətən öz namizədinin daha çox görüşünə gəlirlər və namizəd də öz tərəfdarlarını daha çox toplayır. Potensial seçici kimdir? Bu sahədə də bərabər idi. Qalan məsələlər də artıq bu mübarizədir. Özdə burada hamıya bərabər imkanın yaradılması təbiidir ki, bir nəfər seçiləcək. Amma bir nəfərin seçilməsi, yəni seçimin qurtarması, keçimin başlanmasıdır. Biz bunu dostcasına, bir millət olaraq, bir-birimizə qucaq açaraq bu mərhələni başa vurduq və bundan sonra biz əl-ələ verib ölkəmizdə aparılan islahatlara kömək eləməliyik və Milli Məclis islahatların qanunvericilik bazasının yaradılmasında mühüm rol oynayacaq təbiidir. Biz elə eləməliyik ki, bizim ölkəmiz irəli getsin. Biz bir-birimizlə qarşı-qarşıya gəlməməliyik. Rəqabət apara bilərik, amma ədavət olmalıdır. Ədavət qətiyyən ola bilməz. Mən ona da toxunacağım. Rəqabət normal bir şeydir, ədalətli rəqabət. İddiaçıların bir-birlərinə münasibəti, dost münasibəti, bu yaxşı bir şeydir. Yəni, insanlar iddia eləyirlər, bu yaxşı bir şeydir. Amma bu qətiyyən ədavətə gətirib çıxartmamalıdır, kin-küdurətə gətirib çıxartmamalıdır. Bu şeylər bizim cəmiyyətimizi daha da bütövləşdirməlidir. Biz müxtəlif düşüncələrimizin olması ilə güclüyük. Bizim hamımız eyni cür məsələlərə yanaşa bilmərik, amma məsələlərin hamısına yanaşmamız bizi inkişafa aparmalıdır. Bax, hesab eləyirəm ki, bu parlament seçkiləri cəmiyyətimizdə olan bir çox qatları üzə çıxartdı və bildi ki, biz hara getməliyik və ən başlıca sondan ibarətdir ki, insanlar cənab prezidentimizin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən islahatlar xəttini müdafiə eləyirlər. Bu seçkilərin ilkin nəticələri onu göstərdi. Yəni, bizim islahatların, cənab prezidentimizin müəyyənləşdirdiyi bütün islahatların məqsəd nədir? Məqsəd nədir? Güclü Azərbaycan olsun, müasir, modern Azərbaycan olsun, qüdrətli dövlətimiz olsun, millətimiz güclü olsun və insanlarımız bunu dəstəklədilər və ən vacib olan budur. Bu seçkilər Azərbaycanın inkişafında yeni bir səhifəni açır. Mən o rəqabət, ədavət məsələsinə qayıdacağım, amma öncə buyurun, buyurun. Məsələn, mütləq vurgulamağa özümə borç bilirəm. Siz dediniz, seçkilərin Bakıda və regionlarda keçirilməsi fərqi, mən onu mütləq deməliyəm. Ona görə ki, seçki rayonlardakı, hətta ən ucqar bölgələrdəki seçki məntəqələrinin Bakıdakından fərqi yoxdur. Hətta Brüsseldə oturan, bəli, Brüsseldə, Londonda olan adam onlayn vasitəsilə Gəncədə də, Lerikdə də, yardımladı də, açıq şəffaf Bakıda da. Fasiləsiz olaraq izləmək imkanları var. Bəli, yəni o qədər şəffaf. Yəni bu texnologiyalar, elm texnikanın inkişafı ilə bağlı ölkəmizdə də belə bir şərait yaratmışdır. Təbii ki, şəraitdən Azərbaycan hakimiyyəti, Azərbaycan dövləti məharətlə, yəni təkcə mərkəzdə yox, mərkəzdən bütün periferiya doğru bu, necə deyərlər, təminatı, şəraiti yaratmışdır. Elə bundan bağlı soruşmaq istərdim sizdən. Ukraynalı məsələn müşahidəçilər. Çox ölkələrdə yoxdur hələ. Onlar ən çox bəyəndikləri nə olmuşdur? Görmə qabiliyyəti zəif insanların səs vermə yaradılan imkanlar və o barmaq istəyir, bir daha səs verilməsin deyə. Bunlar haqqında nə deyə bilərsiniz? O təkcə görmə imkanları məhdud olan xəstələrdən yox, bəli, fiziki sağlamlığı məhdud olan insanların evdə səs vermənin təşkili yüksək səviyyədə. Məsələn, mən elə bir daha qeyd etmək istəyirəm ki, 2000-ci ildə biz belə necə deyirlər, şəraiti görməmişdik, 2005-ci ildə bu şəraiti görməmişdik, amma indi tam bir sosial dövlət olaraq, sosial necədir ki, Skandinaviya ölkələrində mən bir neçə dəfə seçkidə olmuşdum, müşahidəçi ki, mən orada bunu görmüşdüm və həqiqətən də bu ilki seçkidə hər mənada çox yüksək səviyyədə təşkilatçılıq hiss olunurdu və görünürdü. Və bir də hər birinizdən soruşuram, yəni hamı öz fikrini bildirə bilər. Nigar xanım ilk çıxışında bildirdi ki, o qədər yaxşı idi məntəqələrdə şərait yaxşı idi. İstənilən seçici də, namizət də, hamı video
foto ilə də çəkə bilirdi, video ilə çəkə bilirdi. Amma bəzi o cəfəngiyyat dolu biraz təxribat xarakterli paylaşımlar olmağa başladı sosial şəbəkədə. Əsas sosial şəbəkədə yəni faktdan biraz uzaq olsa da sosial şəbəkədə baxanlar var və izləyicilər çoxdur. Kimsə, yəni bunların əslində məqsədi nə idi? Seçkilərə ziyan mı vurmaq? Mən o rəqabət ədavətinin davamı kimi deyirəm. Bəzi namizədlər, seçilməyən namizədlər, səs az toplayan namizədlər digərlərinə qara yaxmaqla məşğuldurlarmı? Yoxsa nədir bu? Eyni zamanda, özür istəyirəm, rəqabət ədavət dediniz. Eyni zamanda demokratiya xaos deyil. Bunu da vurgulamaq lazımdır. Yəni, hər bir izah etdi bu sual. Yəni. Mən burada bir şeyə əlavə eləmək istəyirəm sualınıza cavab olaraq. Əslində, yenə də qeyd edirəm ki, hər şey onlayn keçdi. Yəni, məsələn, bizim məntəqələrdə çoxsaylı müşahidəçilər demək olar ki, non-stop çəkiliş aparırdılar. Və yüklüyürdülər internetə, namizədlərə göndərirdilər və s. Yəni, hər şeyin onlayn keçməsi əslində əlbəttə yaxşı bir şeydir. Amma digər tərəfdən, yəni istənilən qüsur çox bariz olaraq görsənə bilir. Yəni şişirdilə bilir, göstərə bilir. Bu insanların fikirlərini manipulyasiya eləmək imkanı olur. Yəni bu tərəfdən məsələn sosial medianın olması çox gözəl bir şeydir. Əlbəttə bizə çox saylı çox imkanlar açır. Lakin insanların fikrini manipulyasiya eləmək imkanı da olur. Yəni bu baxımdan əlbəttə ki böyük bir prosesdir, ciddi bir prosesdir. Orada qüsursuz olmur, qüsurlar da olur. Sadəcə olaraq yəni ki hər şey onlayn keçdiyi üçün məncə hər şey bu qüsurlar çox göstərilir və bəzən şişirdilə bilir. Yəni belə məncə. Elə Musa müəllim, mən istərdim sizlə danışaq. Mən Mərkəzi Seçki Komissiyasında olanda orada istər katiblər, istər MSK üzvləri və yaxud da Mətbuat katibinin özü də bildirmişdi ki, yəni MSK-nın saytına ilə girib onlayn 1000 kamera quraşdırılıb. Hamı izləyə bilər seçkilər, prosesin. Oradakı çəkilişlərin və həm də MSK-nın yəni, web saytında, web ünvanında. Yəni bu rəqabətin ədavətə çevrilməyi kimsə kiməsə niyə qara yaxmalarla məşğul olmaq istəyirdi? Baxın, ədalətli seçkilərə yəni, xərər gətirmək istəyirdi. Burada bir neçə məsələ var. Birinci, burada maraqlar toqquşur. Müxtəlif iddiaçılar var, maraqlar toqquşur və hər bir iddiaçı öz istəyini reallaşdırmaqdan ötürü imkanlarına, biliyinə, potensialına, mən başqa məsələləri söyləmirəm, ona uyğun hərəkət eləyir. Məsələn, mən evdə oturmuşdum, telefonumda kameraları, web kameraları vasitəsilə məntəqələrin bir neçəsini izləyə bilirdim. Bu bir məsələdir. Burada olan Nigar xanım söylədi, tamamilə doğru dedi ki, qüsurların olması. Hər hansı bir qüsurun olmasını biz qiymətləndirərkən müəyyənləşdirməliyik. Bu siyasətin nəticəsidir mi? Yoxsa marifləndirmənin və texniki və ya fərdlərin zəifliyinin nəticəsidir. Azərbaycan tarixində mənim düşüncəmə görə belə azad, şəffaf, demokratik, seçici fəallığı üstün olan bir seçki olmayıb, mənim düşüncəmə görə. Olan qüsurlar nə ilə bağlıdır? Marifləndirmə ilə bağlıdır. Özdə söhbət təkcə seçki komissiyasının sədri, üzvlərinin mariflənməsindən getmir. Hərçənd görünür, daha çox ona diqqət etmək lazım. Seçki olaraq marifləndirmə aparılırdı. Mən bir neçə bəli, daha çox marifləndirməyə ehtiyac var. Eyni zamanda müşahidəçilərin bir-biri ilə münasibətinə dair görünür gələcəkdə hansısa təlimlər, treninglər keçmək lazımdır ki, məsələn, namizəd, sən əgər parlamentə namizədliyi irəli sürürsənsə, müşahidəçilərin kim olacaqsa, sən onlardan təlim keçməlisən ki, digərinin... Yox, o təlimlər var. Yenə Azərbaycan Partiyasının namizədi olaraq, biz məsələn bütün müşahidəçilərimizlə, məşvərətçilərimizlə dəfələrlə trening həm mərkəzə aparat, həm bunu bizim rayon təşkilatında, mən rayon təşkilatının sədri olaraq bunu demək istəyirəm, keçirmişdir. Burada problem məncə nədən ibarətdir, Anar müəllim? Şəxsən mən inşallah, əgər Konstitusiya Məhkəməsi MSK təsdiq eləyərsə, gələcəkdə bu məsələni qaldırmaq mütləq vacibdir, hesab edirəm həmkarlarımıza gələcəkdə. Bizdə seçki məcəlləsində boşluq var. Nəyə görə deyirəm? 17-si
Mən əminəm ki, Vüqar müəllim də bunu təsdiq eləyəcək. Biz 17-ci təbliğat təşkilat kampaniyası idi, amma 17-ci ondan təbliğat təşkilat kampaniyası başlamışdı. Amma sosial şəbəkələrdə təbliğatın keçirilməsinə bağlı seçki məcəlləsində heç bir maddə yoxdur. Ona görə məsələn biz İqtidar Partiyasının namizədləri 17-sindən tez heç bir sosial şəbəkədə təbliğat təşkilatdan məşğul olmadı. 17-sindən qabaq təbliğat aparanlar var idi. Bu qanunda boşluqdur. Ona görə qanunda boşluq olduğuna görə biz rəqiblərə, oponentlərə nə deyə bilərik? Deyə bilmərik ki, çünki qanunda yoxdur. Bir. İkincisi, məsələn, bayaq Nigar xanım çox gözəl qeyd elədi ki, bu müxtəlif, necə deyərlər, onlayn və yaxud da sosial şəbəkə çəkib canlı bağlantılar və s. o da seçki məcəlləsində yoxdur. Məsələn, bir məntəqədə, elə mən açıq deyim də, bizim məntəqələrin birində namizəd oturub qutunun üstündə. Amma seçki məcəlləsində yoxdur namizədin. Yəni, namizədin seçki məntəqələrində iştirakı qadağan olunmur. Amma orada özünə aparması, yəni seçki məntəqəsində qutunun üstündə oturub ki, heç kimsə satmasın. Bəli, 5 saat qutunu açmağa icazə vermədi. Yəni, buna görə də seçki məcəlləsində heç bir şey yoxdur. Ona heç kəs heç nə deyə bilər, heç nə. Ona görə bu məsələlərin hamısı mütləq müşahidəçilər və məşvərətçilərlə bağlı seçki məcəlləsində. Demək olar ki, 90% öz əksini tapıb da, amma bir sıra məsələlər xüsusilə sosial mediadan istifadə ilə bağlı və təbliğat və təşkilat kampaniyasının başlanmasında print, internet, media var, amma sosial şəbəkələr yoxdur. Ona görə hesab edirəm ki, çox vacibdir və inşallah yeni parlament ilk təkmilləşdirmək istədiyi qanunlardan biri seçki məcəlləsidir. Və ona görə də qara yaxma çox belə Vüqar bəy də fikrin bildirsin məsələyə bağlı proqramın vaxta yekunlaşmaq üzrədir. Siz də fikrinizi bildirin. Sosial mediada çox təəssüf ki, bəzi namizədlər öz platformasını təqdim etməyə bəzən daha çox əsas rəqib üzərində bir qara yaxma kampaniyası aparırdı. Məncə, bunun da tənzimlənməsinə ehtiyac var. Çünki bütün anlarda namizədlər bir-birinə qarşı qara yaxma kampaniyası aparmamalıdır. Amma Məlahət xanım da qeyd etdiyi ki, məncə, bu məsələlərin də gələcəkdə nəzərə alınması çox vacibdir. Burada mən bir məsələni xüsusi vurğulamaq istəyirəm. Məlahət xanım, müşahidəçiləri mən söyləyəndə Yeni Azərbaycan Partiyasını qətiyyən nəzərdə tutmadım. Müstəqil namizədləri nəzərdə tuturam. Bir, müstəqil namizəd özünün müşahidəçilərini nümayəndələri ilə təlim keçməlidir ki, necə davranmalısan seçki məcəlləsinə uyğun olaraq. İkinci vaxt, bizdə dedisə qara yaxmalar və yaxud da başqalar. Sizin əlinizdə bir telefon var, girirsiniz məntəqə seçki komissiyasına, orada qadınlar, insanlar səs verir, siz qışqıra-qışqıra seçki komissiyasının üzvləri, oturan otaqda, insanların səs verdiyi otaqdan cuya canlı yayım eləyirsiniz və seçki komissiyasının işinə mani olursunuz. Bu, çox ciddi bir məsələdir. Bu da qanunla tənzimlənməsə, gələcəkdə böyük problemlər üzə çıxa bilər. Bu seçkilərin kəsilməsə maniyədir. Və ikinci bir, bu, təbiidir ki, maniyədir bu. Sizin kim ixtiyar verir ki, filan kəsə, məsələn, girsin, qadın səs verir, gəlsin, qadının səs verməsinə mani olsun və yaxud da komissiyanın üzvlərinə mani olsun. Bundan bağlı məsələlər tənzimlənməlidir. Qara yaxmalar həmişə olub olacaq, amma heç bir zaman o səviyyəyə enmək lazım deyil. Bu, bizim cəmiyyətə yaraşan bir şey deyil. Ki, həmin qara yaxmalara inansınlar. Sizlə də qadın namizətlərə qara yaxmalar. Bu, Azərbaycan mədəniyyəti. Hər birinizə təşəkkür edirəm. Ümid edirəm ki, parlamentdə bu məsələləri qaldırarsınız, müzakirə edərsiniz. Çox sağ olun. Belə əziz tamaşaçılar, bizə ayrılan vaxt burada bitir. Bugünkü mövzumuz seçkilər. Parlamentə seçkilər necə keçirilməsi idi? Seçkilərlə bağlı qonaqlarımız müxtəlif fikirlər səsləndirdi. Seçkilərlə bağlı sizə faydalı olabildiksə seçimizi bizimlə edin. Sağ olun, salamat qalın.